izleyicimiz soruşur ki, ayaqlarda yaranan şişkinliyi necə müalicə etmək olar? Şişkinliyi nədən yaranır? Ayaqlar dedikdə pəncə mi, topuq mu, baldır mı, hansı nahiyələr? Hərəsi bir yerdən bir yol verir. Ayaqda şişkinlik bəzən qızıl yeldən sonra da olar, oynaq xəstəliklərindən sonra da ola bilər. Böyrək çatışmazlığında, ürək çatışmazlığında da ola bilər. Bir tərəfli mi şişir, iki tərəfli mi şişir? Şişən yerə barmaq batırıb müayinə edirik ki, o batır içəri qalır, sanki o xəmirə batırıb batma kimi. Yoxsa geri buraxır, qodi buraxandı mı, buraxan deyil mi? Bu, belə ayaqda şişkinliyim var, gedim mən, qatır quyruğu içim, keçib geçsin, elə deyil. Çünki mən izləyicilərə də çatdırmaq istəyirəm ki, mən alternativ tibinə məşğul olan həkim kimi tanınıram. Mən daha çox tamamlayıcı tiblə məşğul oluram. Tamamlayıcı tib nə deməkdir? İnteqrativ medisin. Artıq dünyanın 5-dən çox ölkəsində bunun kafedrası var. Güman edirəm Azərbaycanda da olacaq. İnteqrativ tib nə deyir? Demir, sənin şəkərin var, birinci tip şəkərsən, dərmanlarını tulla, ancaq get bitki iç, get bu. Xeyr, onun dozasını azaldı-azaldı bitkisəllərlə onun verdiyi yan təsirini aradan götürə bilər. Bəzi xəstəliklər, xronik xəstələr də var ki, onların hə, dərmana ehtiyacı yoxdursa, bitkisəllərlə müalicə etmək olar. Məsələn, sən belini el arasında deyilən toka vermə, hicama elətdir. Bu prosedur var. Tamamlayıcı tip bunların hamısının adı üstündə olduğu kimi tamamlaya bilir. Və hal-hazırda mən İstanbul Medpol Universitetinin gələnəksəl və tamamlayıcı tip bölümünün tədqiqatçısı gedirəm. Və hal-hazırda biz elmi işlər də aparırıq. Bəzən illərlə fikirləşdiyimiz, oxuduğumuz bitkilər və yaxud da arı məhsullarının faydalıdan da daha çox faydalı təsirlərini görürük və ya yan təsirlərini görə bilirik.